Her zaman yazıldı, bugün çağırdılar. Vətənə canımız qurban, Türkiyəyə də canımız qurban. Təşəkkür edirik, həqiqətən. Çox sağ olsun, həmişə yanımızdadırlar. Bəli, getdik yenə də şəhid olmağı diliyoruz. Sohbat Qarabağ üçün. Dediyi üçün ona göstərəcəyimiz Azərbaycan gücü kimdir? Azərbaycanlılar kimdir? İnşallah. Döyüşməyə gedir. Allahın izniylə. Qarabağ alıb geri dönəcək. İnşallah. Kim zəfər yedirəm əsgərliyə? Üç dənə uşağım var. Evin üç dənə uşağım var. Bir kızım, iki oğlum var. Gönüllü gedirəm əsgərliyə. Allah'ım anında.